Sosyal şəbəkələrdə Bayram Nurlu kimi tanınan Qax rayonunun Tasmalı kənd sakini Bayram Əli Musayevin Qəbələ rayonundakı istirahət mərkəzlərindən birində tibbi maskadan istifadə etmədən və sosial məsafə saxlamadan xüsusi karantin rejiminin tələblərini pozaraq rəqsini əks etdirən görüntülər yayımlayıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə bununla əlaqədar Bayram Əli Musayev polis şöbəsinə dəvət edilərək barəsində inzibati xətalar məcəlləsinin 211.1-ci maddəsi ilə protokol tərtib edilərək 100 manat məbləğində cərimə edilib. O, törətdiyi inzibati xətanı etiraf edib və bu hərəkətindən peşman olduğunu bildirib.